Gülnaz Tursun'un 3. namlıq rəsmiga yezilgan şeir. Qalamda Gülnaz Saydulayeva. Mikrofon aldıda Süleyman Aydarov. 3. Kindigini özü kesken anısı, söyünçü deb anlatmadı xush xabar. Təşviş içire əzən itib atsı, Pərzəndiga isim qoyğan şu səhər. Pinhan bəxti ansının omuğu, yat gözlərdən yoşurunar uçaqqan. Hüciti və hukuki yox perişdə, tuğuluşdun çöçüş ilkidi baqqan. Akahədə arqısıdın əgişib, Hoylu atlap çıkalmaydı bu gödek. Tuğuluşqa hukuku yok 3. Oyun bilmez fəqət möküşdün bölek. Gəlihti zan çək qoyuşqan tuğutqa, 3-ge məxfi yaşaş nisibkən. Julub eliş ata-ana bağrıdın, Yavuzlağa adət gelir iş eken. Gödək üçün şuna adet qayda, Yoçun kirsə şungar körpü astığa, Sırın saxlab bəxtsiz bir ailə, 3-sin pinhan söyüb asırğan. Qəmkin ana, dildi amma ümidi, Pəncərədən düşkən yoruq nur kəbi, Məxfilikdən azad bolup 3. Haman bir gün azadi yaşar səbi.